Mən Səlimov Kamal İlhamoğlu 57 saylı Kürdəmir seçki dairəsindən AK Partiyanın vahid namizədi olaraq qeydə alınmışam. 1989-cu ildə Kürdəmir rayonunda anadan olmuşam. Uşaqlığım, orta məktəb illərimi Kürdəmir rayonunda təhsil almışam. Kürdəmir rayonunda təhsilimi bitirdikdən sonra 2007-2011-ci illərdə Qərb Universitetinin beynəlxalq jurnalistika ixtisasından məzun olmuşam. Daha sonra həqiqi hərbi xidmətdə olmuşam və həqiqi hərbi xidməti bitirdikdən sonra müxtəlif media orqanlarında, qeyri-hökumət təşkilatlarında, müxtəlif təşkilatların mətbuat xidmətlərində əmək fəaliyyətimə başlamışam. Bir neçə media orqanında fəaliyyət göstərdikdən sonra 2015-ci ildə Türkiyənin Ege Universitetinə magistr təhsili almaq üçün getmişəm. Magistr təhsilini başa vurduqdan sonra orada doktorantura təhsili almaq üçün müraciət eləmişəm və hal-hazırda Ege Universitetinin doktorantı olaraq davam edirəm. Özüm haqqında deyəcəklərim bu qədər. Özümdən daha çox mənim demək istədiyim, hal-hazırda namizəd olduğum dairəmlə bağlıdır. Kürdəmir mənim üçün elə bir yerdir ki, bəlkə də o namizədlərin, hal-hazırda olan namizədlərin və indiyə qədər oradan seçilmiş namizədlərdən fərqli olaraq, Kürdəmirin hər dağı, daşı, torpağı, zərrəsi, hamısı mənə o qədər əzizdir ki, çünki mən uşaqlıq illərim orada keçib, oranı hamıdan daha yaxşı tanıyıram, istər iqlimini, istər insanını, insanın problemlərini tək-tək ad bə ad bilirəm aşağı-yuxarı. Dairəm, Kürdəmirdə olan problemlər yalnız Kürdəmirə məxsus deyil, əslində bütün Azərbaycanda, bütün namizədlərin sadalayabiləcəyi problemlər aşağı-yuxarı eynidir, amma bizim Kürdəmirimizdə daha çox problemlər var, ona görə ki, məsələn, örnək üçün deyə bilərəm ki, bundan əvvəlki çağırışda seçilmiş Müslüm Məmmədov adında bir adam gətirib oradan millətvəkili ediblər, hansı ki Kürdəmirlilər bunun nə adını bilir, nə özünü tanıyır, nə rəngini bilir. İmza toplama kampaniyası çərçivəsində mən Kürdəmirdə insanlarla söhbət edəndə əsasən retorik suallar mənə belə olurdu. Müslüm Məmmədovun rəngi nə rəngdir? Yəni o qədər insandan qopuqdur ki, və əslində bu örnəyi biz hal-hazırda da görə bilirik ki, Kürdəmirdə bəzi namizədlər var ki, Kürdəmirlə yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Bəlkə də əslən Kürdəmirlidirlər deyə gəliblər Kürdəmirə, amma Kürdəmir bugünmü sizin yadınıza düşüb? Bugünmü siz gelib Kürdəmirdə şəhid ailələrini ziyarət edirsiniz? Niyə bir il əvvəl aprel şəhidlərinin ailələrini gəlib ziyarət etmirdiniz ki, indi ziyarət edirsiniz? Hal-hazırda olan Kürdəmirdən millətvəkili olan Müslüm Məmmədov, mən bunu efirdə səsləndirirəm, heç olmaya bunun adını bilməyən Kürdəmirlər də bilmiş olacaq və onun köməkçisi var. Mən əminəm ki, siz ondan da xəbəriniz yoxdur. Mən adını bilirəm, ona görə bilirəm ki, Milli Məclisin saytından baxa bilmişim adına. Yəni, Kürdəmirlə o qədər əlaqəsiz, o qədər dəxlisizdirlər ki, istər iş baxımından, istər Kürdəmirlərin hər hansı bir problem baxımından. Mən əminəm ki, bunlar nəinki Kürdəmirin problemləridir. Kürdəmiri xəritədə belə göstərə bilməzdir. Niyə? Çünki gəlmirlər, maraqlanmırlar. Çünki bunların hədəfi seçici kütləsi olmamışdır. Bunlar seçicinin səsinə güvənmirlər bizdən fərqli olaraq. Mən, əziz Kürdəmirlər, sizə nə vəd edə bilərəm? Mən sizə irrasional heç nə vəd edə bilmərəm. Deyə bilmərəm ki, sizə Kürdəmiri biz sabah paytaxt edəcəyik, Kürdəmirdə bir nəfər də işsiz qalmayacaq. Xeyr, bunları vəd edə bilmərəm. Bunları sizə vəd edənlər seçkiyə qədər vəd edirlər. Seçkidən sonra zaten bunları görməyəcəksiniz. Mən sizə sizin səsinizi ən ali tribunadan, qanunverici orqandan səsləndirə bilərəm. Bütün məsələlərdə, hüquqi müstəvidə sizin yanınızda ola bilərəm. Mən bir Kürdəmirli olaraq bu problemləri şəxsən özüm yaşayıram. Ona görə də bu problemləri sizin yaşamağınızı istəmirəm. Ona görə bir yerdə əl-ələ verərək bu seçkilərdə siz layiq görsəniz, mən seçilsəm, mən əgər burada seçiləcək olsam, bütün bu məsələlərdə sizin yanınızda ola bilərəm. Bilirəm, siz seçkilərə inanmırsınız. Çünki millətvəkilinə ya səs verməmişsiniz, ya da səs verdiyiniz adam seçilməyib. Amma bu səfər, ilk dəfə. Bəlkə də biz bununla bütün ölkədə nəyinsə müsbət dəyişikliklərin başlanğıcını qoya bilərik. Biz sizinlə əl-ələ verək, seçkilərə gedək, ondan sonra nəticəsini istər mənə səs verək və ondan sonra istər-istəməz görəcəksiniz ki, biz nəyisə, müsbət nəyisə dəyişə bilirik. Sizlərə təşəkkür edirəm, inşallah görüşmək ümidi ilə.